Biznesə başlamazdan əvvəl bilməli olduğunuz 5 kritik məsələ. İnsanların bir çoxu biznesə başlayır, öz normal əmək haqqında işlərini itirirlər, işdən çıxırlar və düşünürlər ki, əslində uğurun sirri məhz biznes qurmaqdadır. Amma bu biznes quran insanların təxminən 70-80% yaxın 2 il ərzində süquta uğrayır, problemlə rastlaşır. Çünki bu adamlar 5 əsas faktör bilmirlər. Birinci əsas məsələ problemdir. Biznes problemi həll etməlidir. Yəni biznes sahibi öz məhsuluna və yaxud da xidmətinə aşiq olmaq əvəzinə məhz bazardakı hər hansısa bir problemin həllinə çalışmalıdır. Əgər sizin biznesiniz hər hansısa bir problemi həll etmirsə, onda əmin olun ki, bu biznes gec-tez süquta uğrayacaq. Biznes mütləq gəlir gətirməlidir. Əgər bir biznes gəlir gətirmirsə, o zaman bu biznes heç vaxt uğurlu ola bilməz. Bir çox sahibkar düşünür ki, mən biznesə başlayım, gəlir, daha sonra gələr və uğurlu olaram, amma bu heç bir halda belə deyil. Biznesə başlayanda müştəriləriniz çox sürət şəkildə gəlmirsə, demək ki, bu bizneslə bağlı problem var. Müştərilərinizin birini neçə başa gətirəcəksə, bunu da bilmirsə, bu birmənalı şəkildə problemdir demək. İngiliscədə çox məşhur bir ifadə var. Cash is king. Yəni ki, bunu bir çoxunuz eşitmisiniz. Mən bu mövzuya uyğun olaraq bunu deyirəm ki, cash flow is king. Nağd pul vəsaiti, sizin pul dövriyyəniz bu həqiqətən sizin biznesinizin ana təməli olmalıdır. Belə ki, istənilən biznes yaxın ilk 6 ay ərzində sizi ayaqda saxlaya biləcək nağd pul vəsaitinə ehtiyac duyur. Saxta süni rəqəmlər aldatmasın. Sizi xilas edəcək şey sizin bank hesabınızdakı pul daşıyacaq şey. Biznesdə komanda hər şey deməkdir. Komandanız yaxşıdırsa, o zaman bu uğurun artıq 50% deməkdir. Əgər komandanız uğursuzdursa, onda o mütləq ki, bir nöqtədə ziyanda öldürəcək. Azdan çoxa doğru artdıqca mütləq ki, bu struktur formalaşdırılmalıdır, iyerarxiya sistemi qurulmalıdır, tabellik prinsipləri olmalıdır və işçilər arasında əlaqə mütləq təmin olmalıdır ki, sizin biznesiniz uğurlu olsun. Bu məşhur bir ifadə var. Deyir ki, əgər şirkətin CEO-su özü satış nədir bilmirsə, o artıq başlanğıcda bir addım geridədir. Marketinq əslində diqqət gətirir. Şirkətdə pulu isə satış gətirir. Marketinqin uğurlu olması satmağın anlamına gəlmir. Öncədən satış planına, satış strategiyasına mütləq hazır olmalıdır ki, sənin biznesin ayaqda qala bilsin. Biznes bir romantika deyil, bu əslində işləyən bir mexanizmdir. Siz biznesə başlamaq üçün ən birinci sistemi anlamalısınız. Əgər hələ də bu videodan sonra öz əmək haqqında işinizi tərk edib biznes qurmağı planlayırsınızsa, o zaman şərhlərdə görüşək. Orada mütləq hazıram sözünü yazın.